Bakı şəhəri Baş Polis İdarəsinin rəisi Mirqafar Seyidovun adının Maqnitski siyahısına salınması istənilir. 23 Beynəlxalq İnsan Haqları Təşkilatı, ABŞ Dövlət Katibi Rex Tillerson və ABŞ Maliyyə Naziri Steven Münixə bu barədə müraciət edib. Müraciətdə Mirqafar Seyidovun 2016-cı ildə keçmiş prezident Heydər Əliyevin heykəlinə şüar yazan gənclərə verilən işgəncələrdə iştirak etdiyi bildirilir. Başqa bir hadisədən misal çəkilərək deyilir ki, Seyidov polislərin qurbanları döyməsinə birbaşa nəzarət edib. O qurbanlardan birini təcavüzlə hədələyib, digərlərini isə polis idarəsində tualet təmizlədib və bunu lentə aldırıb.